Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Dəyərli izləyicilərimiz, redaksiyamızın poçtundan kanalımıza ünvanlanmış vətəndaş müraciət ərizələrinin içərisində diqqətimizi bir müraciət ərizəsi cəlb etdi. Doğrudan da sivil cəmiyyətimizə utanc gətirən, insanlığa belə sığmayan, hərəkətlər edən dələduzların sayı artmaqdadır. Məhz ona görə də hüquq mühafizə orqanları onlara qarşı mübarizəni gücləndirməlidir. Hörmətli izləyicilər, İndi isə yaxşı olar ki, müraciət müəllifi Saatlı rayonunun Əli Soltanlı qəsəbəsi sakini Nuriyev Əmiraslan Məstəli oğlunun şikayət ərizəsinin mahiyyəti haqqında oxunuşunu sizlərin nəzərinizə çatdırırıq. Azərbaycan Respublikasının Baş Prokuroru Cənab Kamran Əliyevə, surəti Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova, surəti Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəisi Cənab Əbülfət Rızaevə, surəti Qubadlı rayon polis şöbəsinin rəisi Polkovnik Leytinant Əhməd Nəcəfova, surəti Bakı şəhəri Mətbuat Prospekti 529-cu məhəllə Azərbaycan Nəşriyyatı Media Inform Online Televiziyasının rəhbərliyinə, Saatlı rayon Əli Soltanlı qəsəbəsi sakini Məcburi Köçkün Nuriyev Əmiraslan Məstəli oğlu tərəfindən şikayət ərizəsi, etibardan sui-istifadə edib aldatma. Cənab Baş Prokuror, mən Cəbrayıl rayonu Maralyan kəndindən 1993-cü ildən məcburi köçkün olmuşam. Ailə üzvlərim 4 nəfərdən ibarətdir. 2004-cü ildən səhhətimlə bağlı ümumi xəstəlikdən 2-ci qrup əlil olmuşam. 2019-cu ilin mart ayından mərkəzi VİTEK tərəfindən mənə imtina gəldi. Bunun barəsində az vaxtda tanıdığım Qubadlı rayonunun Xalanc kənd sakini Əliyev Əlövsət Qəhrəmanoğlu ilə rastlaşdım. Xeyli söhbət etdikdən sonra mənə söz verdi ki, mən sənin ikinci qrup pensiya məsələni düzəliş edə bilərəm. Mənim uşaqlar adında yaxın qohumum Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində vəzifədə işləyir, onunla danışıb sabah sənə zəng vuracağam. 2019-cu ilin may ayının 15-də Əliyev Əlövsət öz mobil nömrəsi ilə 070-859-034-39-055-299-84-39 ilə mənim telefonuma zəng edərək bildirdi ki, 5000 azenə işin düzəlir və ömürlük pensiya alacaqsan. Mən 10 gün müddətinə yoldaşımın qızıl zinət əşyalarını və qohum əqrəbəmdən borc aldım. Dediyi sumanı düzəldib, Sumqayıt şəhərinin mərkəzi bazar yaxınlığında görüşüb ona verdim. Pulu verərkən yanımda şahidim də olub, telefonumda səs yazmalar da bunu sübut edir. Cənab Baş Prokuror, dünya siyasətçisi, ümumilli liderimiz, mərhum Heydər Əliyev həmişə çıxışlarında deyərdi. Dövlət onda sarsıla bilər ki, cinayətkar cəzasız qalanda, günahsıza cəza veriləndə. 5 ildir ki, qohum əqrəbəmizdən aldığım borclarımı verə bilmirəm. Ailəmiz maddi imkansızlıqdan ağır həyat tərzi yaşayır. Bizim ailəyə qarşı dələduzluq edən Əlövsət Əliyevi hüquqi müstəvidə qanuna müvafiq olaraq cinayət məsuliyyətinə cəlb etməyinizi sizlərdən xahiş edirəm. Hörmətli media nümayəndələri, sizdən xahiş edirəm, ərizədə göstərdiyim ünvanıma gəlin. Məndən müsahibə alın, bir dələduzun başımıza açdığı olayları video lentə alıb Azərbaycan ictimaiyyətinə çatdırasınız ki, Əlövsət Əliyev kimi dələduzlara dərs olsun. Odur ki, son ümidimiz sizlərədir. Ailəmizə dəyən ziyanın ödənilməsində sizin göstərişinizə böyük ehtiyacımız var. Konstitusiyamızın qanunlarına uyğun bizim ailəyə edəcəyiniz köməyə görə sizlərə ailəmiz adından təşəkkürümüzü bildirirəm. Qoşma bir nüsxə şəxsiyyətin surəsi, bir ədəd disk, aldadıb pulun alınması barədə səs yazısı, bir ədəd Əlövsət Əliyevin foto şəkli. İndi isə dələduzluq əməli olan Əlövsət Əliyevin səs yazısını izləyin. Əlövsət, sən deyirsən ki, axşam çağa sənə zəng edirəm, işə olansan, bəl bax. Dayanmadan zəng edim, telefon açmıyor. Üzürüm var da, üzürüm yola verib, üç yedini gələcəm ora.
Allah rəhmət eləsin. İşim varsa. Ha, bərba. Nə varsa, nə pulu gətirsən yoxsa yox. Dedim ki, gəlirəm orada. Bildim, gəl deyirsən, o məsələ dünə o gün deyirəm ki, deyirsən gəl, deyirsən belə, sonra 10 gün telefonu açmırsan. Mən üzrü verib gələcəm orada. Bildim, bura nə, mən pulum, mən pulumu gətirəsən yoxsa yox. Səndən işim var. Mən pulumu gətirəsən yoxsa yox. Ha, ha. Mən xahiş edirəm səndən bərba, sən bir kəlmə söz dedin mənə, istənədim sənə. Ha. Bir kəlmə dedin ki, əmrəsən, mən 5000 işləyir, gətir işi düzəldim. Gətdim, verdiyim qardaş, əlimlə. Dedim, bir iş üzrü verib, yola gələcəm ora. İndi mən bərba, mən sənə nə istəyirəm, mən artıq pul istəmirəm, amma səndən bərba. Mən əlimlə verdiyim həmən 5000-i səndən... Məsələ, o rəndin, kimdir ki orada o, Şahlar müəllimə zəng eləyir, kimə zəng eləyir, kimdir o? Kim zəng eləyir Şahlar müəllimə? Sən xəbərim var, Şahlar müəllimə bu dəqiqə öyrək tutub qalıb gedir. Şahlar müəllimə mən zəng eləyirəm, mən zəng eləmişəm. Rasim zəng eləyir. Rasim də zəng eləyibsə başqa şeydir, bərba, mən zəng eləmişəm, Şahlar müəllimə deyirəm ki, Şahlar müəllimə, belə-belə, sən özün yadındadın, deyirəm benim içində bu pulu Şahlar müəllimə... Şahlar müəllim balaca adam deyil. Bildim mi? Olsun, böyük adam deyil, mən balacıyım, mənə ayaqlamalısınız siz. Bərba, qardaş, əlim mən sənə, mən 5000 manat vermişəm sənə əlim mən. Mən səndən 10000 istəmirəm, amma həmən 5000 istəyirəm. Də 5 ildir bərba, mən banki pulu ödəyirəm. Mən qarşı başa dönüm. Gələcəm Sabrabadan orada saatını söhbət edəyəm. Bildim mi? İndi gələcəm söhbətə nə edəm mən söhbət? Gəl mən bunu... Mən deyirəm üzür yerdəm. Bildim mi? Deyirəm söhbət... Biz bir media inform olaraq araşdırdığımız bütün rəsmi məlumatları video lentə alaraq aidiyyəti üzrə qurumlara təqdim edəcəyik. Dəyərli izləyicilərimiz, bu mövzu kanalımızda bir müddət gündəmdə olacaq. İndi isə sağ olun, sağlıqla qalın.